And now let us move towards our next segment of the evening. And for that, I would like to call upon stage an author of more than 150 scientific works and 5 monographs, a member of New Azerbaijan Party and current chairman of Chamber of Auditors of the Republic of Azerbaijan, CAAR, traveled all the way to Pakistan for this very award show. Please warmly welcome on stage Mr. Wahid Novrozo. And let's have a round of applause for Mr. Wahid. And he will be joined by Mr. Fagan Garayev. He is the advisor to the chairman of CAAR and the head of International Relations Committee and Chamber of Auditors of the Republic of Azerbaijan. Let us welcome both of them on stage with a thunderous round of applause and warmly welcome them up to these, upon these awards. Çok hürmetli AYKA Prezidenti Cenab Ferruh Rehman, aziz dostlar, mehriban hemkarlar, sizleri hamınızı ürəkdən salamlayıram və Azərbaycan auditorlarının ən xoş duyğularını çatdırıram size. Very distinguished Chair President Mr. Ferruh Rehman, the President of Institute of Chartered Accountants of Pakistan. Dear distinguished colleagues, Pakistan ve Azerbaycan arasında mevcut olan dostluk ve kardeşlik hissi özünü tarih boyu bir yüze vermiştir. The existence of feelings of mutual love and brotherhood between Pakistan and Azerbaijan has always been evident throughout history. 2020-ci ildə vətən müharibəsi dövründə İslamabadın dəfələrlə kəsərli bəyanatı Azərbaycan xalqını öz qələbə əzmini daha da gücləndirmiş və biz 30 ildən artıq işğal altında olan torpaqlarımızı azad etmişik. During the patriotic war of 2020, Islamabad's apparent support for Azerbaijan through its statements strengthened our confidence in our glorious victory, and our territories occupied by Armenia for more than 30 years were fully liberated. Məhz buna görə də Azərbaycan və Türkiyə bayraqları ilə bərabər qardaş Pakistanın bayrağı Azərbaycanın bütün regionlarında və şəhərlərində qürurla dalğalanırdı. So this is why, along with the flags of Azerbaijan and Turkey, the flag of our brotherly Pakistan proudly waves in Baku, the capital, and in the regions. Ülkelerimiz arasında iqtisadi əlaqələr, istər enerji, istər müdafiə və digər sahələrdə durmadan inkişaf etməkdədir. Və Azərbaycan Prezidenti Cənab İlham Əliyevin bu yaxınlarda Pakistan səfəri yeni bir sayfa açmıştır bu aspekte. There is a close, sincere, trust-based cooperation between our countries in all fields, like trade, energy, defense, and etc. The recent visit of President Ilham Aliyev to parallel Pakistan opens a new page in this direction. Biz çok şadıq ki, təmsil etdiyimiz mühasibət və audit sahələri arasında getdikcə əlaqələrimiz güclənməkdədir. We are very pleased that our relationships in the fields of accounting and auditing we present are getting stronger. Mühasibat şotu və audit sahəsində AYKA prezidentinin iştirakı ilə 2023-cü ilin dekabrında Bakıda imzalanmış memorandum öz töhfəsini verməkdədir. The memorandum in the field of accounting and auditing signed in Baku on December 1st, 2023, with the participation of AYKA President, makes its contribution. Fürsətdən istifadə edərək, Azərbaycan auditorlarına göstərilən təşkilatı və metodoloji, innovativ yardıma görə Pakistan həmkarlarımıza minnətdarlığımızı bildirməyi özümə borc bilirəm.
Let me take this opportunity to express our gratitude to our Pakistani colleagues for organizational, methodological, and innovative assistance provided to Azerbaijani auditors. Aziz dostlar, böyle bir kelam var ki, unutma ki unutulmayasın. Dear friends, there is such a saying: do not forget so that not to be forgotten. Bu manada 30 ile yakın rehberlik ettiğim Azerbaycan Respublikası'nın Auditorlar Palatası'na teşekkür taptığı illerde derinden güclü yardıma göre ve büyük kaygıya göre Pakistan Ali Audit Kurumu'nun rehberleri General Auditorlar olan Cenab-ı Seyyid Halid Mahmud'a ve Menzur Hüseyin'e minnettarlığımı hatırlamak isterdim. In this case, I'd like to gratefully remember the respectable heads of Supreme Audit Institution of Pakistan, Mr. Seyyid Khalid Mahmud and Mr. Manzur Hussein, who took great care of us when the Chamber of Auditors of the Republic of Azerbaijan, which I've led for nearly 30 years, was established in the early 90s of the last century. Aziz dostlar, o ki kaldı bizim temsil ettiğimiz audit ve muhasebatlık peşesinin muasir problemlerine, dünyada yayılan pesimist fikirlere bakmayarak, amiller vardır ki biz hemen amiller sayesinde, ister yeni teknolojilerin tedbiki, ister yeni iktisadi şeraite ve rəqəmsallaşmaya uygunlaşma ve etik kaydalara daha düzgün əməl etmekle biz öz mövqeyimizi daha da mükemmeldirmeliyik. So, future development and future approach of accounting and auditing professions depends on several factors. The first of them is the ability of profession to adapt in changing economic conditions and to digitalization and other environment. The second is conditions of application of new technologies. The third is adherence to ethical standards and the level of efforts made to meet public expectations of the profession. Mühasibatlık peşesinin təkamülü maliyyə hesabatlarını hazırlamaq üçün tələb olunan texniki bacarıqlardan keyni kənara çıxır. So about the redefining the role of an accountant, the evolution of the accountant's profession goes well beyond technical skills required to crunch numbers and develop financial statements. Bugünkü mühasiblərin strateji məsləhətçilər texnologiya yenilikçiliyi, davamlılıq və sosial məsuliyyət çarşıları olması zəruridir. So, today's accountants are expected to be strategic advisors, technology innovators and advocates for sustainability and social responsibility. Məhz bu səbəbdən də müasir şəraitdə bizlərin işlərinin dəyərləndirilməsi görülən işlərdən edilən təsirlərə və verilən təkliflərə keçməlidir. It's for this reason that under new conditions, framework for evaluating the work of accountants and auditors must shift from work done to effect or suggestions provided. Əziz dostlar, mühasibatlıq sahəsi sosial media və rəqəmsal platformada öz imicini yenidən müəyyən etmək və daha da genişləndirmək üçün istifadə etməlidir. The field of accounting has a unique opportunity to use social media and digital platforms to redefine its image and reach a wider audience in ways that were previously impossible. Sosyal medya rəqəmlərin arxasında duran insanları önə çıxararaq peşənin humanistləşməsinə imkan yaradır. So the social media allows us to humanize the profession by bringing forward the people behind the numbers. İqtisadiyyat inkişaf etdikcə, İqtisadiyyat inkişaf etdikcə mühasibat və audit firmaları da öz imiclərini daha da gücləndirmək sayəsində rəqəmsallaşma şəraitindən istifadə etməlidirlər. As the economy evolves, accounting and auditing firms must also focus on rebranding their image, defining their unique value proposition, and developing a positive corporate culture that attracts and retains top talent. Hörmətli həmkarlar, yaşıl iqtisadiyyata və davamlı inkişafa keçid
maliyyə və dayanıqlıq göstəricilərinin və ətraf mühitlə bağlı məlumatların açıqlanmasını qarşılıqlı əlaqədə və bütövlükdə baxılmasını zərur edir. Transition to a green economy and sustainable development requires and encourages the disclosure, joint and full consideration of financial and sustainability performance and environmental information. Bir neçə kəlmə də iqlim dəyişikliyi ilə bağlı dünyada gedən siyasətin ekoloji cəhətdən məsuliyyətli gəlirlik haqqında hesabatın hazırlanması və təqdim olunmasının aktuallığını qeyd etmək istərdim. And a few words on climate change and our profession. So the strengthening global policy on relevance of climate-related actions encourages companies to report on sustainable profitability. Bu mənada hörmətli tədbir iştirakçılarını məlumatlandırmaq istərdim ki, BMT-nin COP29 tədbiri bu il Azərbaycanın paytaxtı Bakı şəhərində keçirilir ki, bu da Şərqi Avropada və MDB məkanında ilkdir. So in this context I'd like to inform the event participants, distinguished event participants, that in November of this year, Baku, the capital of Azerbaijan, for the first time in Eastern Europe and the post-Soviet space, will host the United Nations COP29 event. Bunu nəzərə alaraq auditor xidməti haqqında qanunun imzalanmasının 30 illiyi ilə əlaqədar bu il sentyabrın 16-18 tarixlərində keçiriləcək konfransımızın beynəlxalq konfransı mövzusunu da biz yaşıl iqtisadiyyatda hesabatlıq və şəffaflıq probleminə həsr etmiş. Taking this into account, on September 16 to 18, this year will be held an International Scientific Practical Conference on Transparency and Accountability based on the green economy to mark the 30th anniversary of signing the law on audit service by great leader Heydar Aliyev. Bizim üçün çox xoşdur ki, həmin konfransda Cənab Fərrux Rəhmanın rəhbərliyi etdiyi Pakistanlı həmkarlarımızın da iştirak edilməsi gözlənilir və hər birinizi də mən həmin tədbirə dəvət edirəm. We are very pleased that our Pakistani colleagues led by Mr. Farooq Rahman will also participate in this conference. Əziz dostlar, fürsətdən istifadə edərək mənim çıxışımı diqqətlə dinlədiyinizə görə öz təşəkkürümü bildirirəm. Dear friends, by taking this opportunity, I want to thank you for your attention. Və bütün dünyada İslam aləminin ən mühüm dayaqlarından olan Pakistan İslam Respublikasına əmin amanlıq, tərəqqi arzu edirəm. Sizlərin hər birinizə uğurlar, təşəkkürlər. In the end, I'd like to express my deep gratitude to you for listening attentively to my speech. May the Islamic Republic of Pakistan, which is one of the most important pillars of global economic Islamic world, be blessed with peace, tranquility and progress. I wish each of you success and happiness.